Aziz muhlisler, bana kanser dasturumuz gəm az vaxt kaldı. 12. May günü Xiva İç Onkoloji Mərkəzində saat 20:00-də kanser dasturumuzda Kalp Tuğyanı deyib nomlanan kanser dasturumuzda başlayırız. Sizlərini kütüb qalamız. Kanser dasturumuzda eski koşullar, sizlərin könlünüzdən cəlal yiyen koşullar, lirik koşullar, şox koşullar və əlbəttə yangi koşullar icra ediladı. Konsert dasturumuz Xuda xalasa 100% canlı icrada bo'ladi. Şu orunda yangilar.uz saytiga ham özüm minnətdarlığımı bildiraman. Konsert dasturumuzni reklama qilishda va qo'shiqlarimizni sizlarga yetkazib berishda yaqindan yordam berayotganligi uchun ishlariga omad tilayman.